Salam, qanundan kənar qalanların əməllərindən sizi mən Hürü Əliyeva operativ hissədə tanış edəcəm. Hadisə harda olacaqsa, mən də orada olacam. Baş verənləri sizə operativ və isti-isti çatdıracam. Əvvəlcə anonslara nəzər salaq. Evi sahibinə məzar oldu. Kürdəmirdə ev sahibi ilə birlikdə yandı. Yevlaqda silahlı insident, bir nəfər güllələndi. Yasamaldan qaçırılan maşın Qaradağda tapıldı. Qadını barəsində rüsvə edici məlumatlar yayacağı ilə hədəliyib, 10.000 manat pul tələb edən şəxs iş başında yaxalandı. İdarə etmədən çıxan maşın hasara çırpıldı. 3 nəfər xəstəxanaya yerləşdirildi. Evi sahibinə məzar oldu. Kürdəmir rayonu Nizami küçəsi 9 ünvanında mənzilin yanması nəticəsində 41 yaşlı ev sahibi yanaraq dünyasını dəyişdi. Belə ki, rayon sakini Sima Əliyevaya məxsus ev anidən alovlanmağa başlayıb. Bu barədə məlumat daxil olan kimi hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Kürdəmir yanğından mühafizə hissəsinin yanğın söndürən maşınları və canlı qüvvəsi cəlb olunub. Yanğın söndürənlərin səyi nəticəsində alov ram edilib və yanğının digər tikililərə keçməsinin qarşısı alınıb. Ümumi sayısı 100 kvadrat metr olan 4 otaqdan ibarət bir mərtəbəli evin 20 kvadrat metri konstruksiyaları ilə birlikdə yanaraq külə dönüb. Hadisə yerinə baxış keçirilən zaman evdə yaşayan 41 yaşlı Namiq Əliyevin meydi aşkar edilib. Mərhumun meydi götürülərək aidiyyatı üzrə təhvil verilib. Hadisənin hansı səbəbdən baş verməsi hələlik məlum deyil. Faktla bağlı Kürdəmir rayon prokurorluğunda araşdırma aparılır. Hürü Əliyeva, Təyyar Nəsirli, Avtomobil Yasamalda qaçırıldı, Qaradağ rayonunda tapıldı. Yasamal rayon polis idarəsinin 27-ci polis bölməsinə ərizə ilə müraciət edən Bakı şəhər sakini Mustafayev İmanov küçəsindən minik avtomobilinin qaçırıldığını bildirib. Müraciətlə əlaqədar dərhal əməliyyat axtarış tədbirlərinə başlanılıb və nəqliyyat vasitəsini qaçırmaqda şübhəli bilinən Bakı şəhər sakini Əzimov Qaradağ rayon polis idarəsinin 11-ci polis bölməsinin əməkdaşları tərəfindən saxlanılıb. Araşdırmalar davam etdirilir. Lənkəranda yol qəzası baş verib, minik avtomobilinin idarə etmədən çıxması nəticəsində avtomobil hasara çırpılıb, 3 nəfər xəstəxanalıq olub. Taksi fəaliyyəti ilə məşğul olan Astara rayon Maşxan kənd sakini 29 yaşlı Pərviz Hüseynov idarə etdiyi minik avtomobilində qəfildən idarə etməni itirib, nəticədə maşın yoldan çıxaraq hasara çırpılıb. Qəza zamanı sürücü və avtomobildəki iki sərnişin müxtəlif bədən xəsarətləri alıb. Yaralılar təcili yardım avtomobili ilə Lənkəran Mərkəzi rayon xəstəxanasına çatdırılıb. Sürücü Pərviz Hüseynov qapalı kəllə beyin travması alıb. Sərnişin Lənkəran rayonu Xambulan kənd sakini 30 yaşlı Ayaz Babayev isə reanimasiya şöbəsinə yerləşdirilib. Digər sərnişin Bürcəli kənd sakini 38 yaşlı Ramin Aslanova ilkin tibbi yardım göstərildikdən sonra evə buraxılıb. Qəzanın sürücünün yuxlaması səbəbindən baş verdiyi ehtimal edilir. Faktla bağlı araşdırma aparılır. Yevlaqda silahlı insident baş verib, rayon sakini güllələnib, hadisə rayonun Əcəmi kəndində qeydə alınıb. İlkin məlumata əsasən münaqişə zəminində 31 yaşlı rayon sakini Qurbanov Cəmil tapdığı oğlu silahdan açılan ateşlə ağır bədən xəsarətləri alıb, yaralı təcili xəstəxanaya çatdırılıb. İlkin yardım göstərildikdən sonra vəziyyətinin ağırlığı nəzərə alınaraq paytaxt xəstəxanalarından birinə göndərilib. Hadisənin hansı zəmində baş verdiyi tam məlum deyil. Faktla bağlı araşdırma aparılır. Bakıda qadını hədələyərək 10.000 manat pul tələb edən şəxs saxlanılıb, həmin şəxs elə iş başında yaxalanıb. Onun bu əməlindən isə süjetimizdə xəbər tutacaqsınız. Baş mütəşəkkil cinayətkarlıqla mübarizə idarəsi əməkdaşlarının daxil olan müraciət əsasında keçirdikləri əməliyyat tədbiri nəticəsində Şamaxı rayon sakini Biniyatov paytaxt ərazisində Bakı şəhər sakini olan qadının barəsində rüsvayedici məlumatlar yayacağı ilə hədələyib, ondan 10.000 manat pul alarkən saxlanılıb. Faktla bağlı Cinayət Məcəlləsinin 182-ci hədə qorxu ilə tələb etmə maddəsi ilə cinayət işi başlanılıb, istintaq aparılır. Və sonda gördüyünüz kimi heç bir cinayət cəzasız qalmır. Odur ki, cinayətdən və cinayətkarlardan uzaq durun. Növbəti gün, növbəti məkanda görüşmək ümidi ilə sağ olun, salamat qalın.